Xocalı soyqırımının 28-ci il dönümü ilə bağlı insanlar Xətai rayonunda soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış Ana Harayı abidəsini ziyarət edirlər. Məlumat almaq üçün hazırda Xocalı abidə kompleksində olan əməkdaşımız Elmin Bayramlı ilə canlı bağlantıdayıq. Buyur Elmin, söz səndədir. Salam Gürel, hər vaxtınız xeyir. Az əvvəl də qeyd etdiyiniz kimi Xocalı faciəsinin baş verməsindən 28 il ötür. Faciə gecəsini yaşayan insanlar isə həmin günü bugün olduğu kimi xatırlayırlar. Səhər saatlarından etibarən kiçikdən böyüyə minlərlə insan faciə qurbanlarının xatirəsinə ucaldılan Ana Harayı abidəsini ziyarət edərək onların ruhlarına ehtiramlarını ifadə edir, abidə önünə gül düzürlər. Ana Harayı abidəsinin ətrafında həmin dəhşətli gecəni xatırlayaraq göz yaşlarına hakim ola bilməyən onlarla Xocalı sakinini görmək mümkündür. Və səhər saatlarından etibarən Xocalı prospektində insan izdihamı yaşanır. Abidəni ziyarət etməyə gələnlər arasında yerli sakinlərlə yanaşı, qonşu Türkiyədən, o cümlədən digər Türk dövlətlərindən gələnlər də var. Onlar Xocalı soyqırımını unutma plakatlarını əllərində tutaraq Xocalıya ədalət şüarları səsləndirirlər. Və həddindən artıq insan çox olduğundan insanlar hissə-hissə abidəni ziyarət edirlər və Xocalı prospekti boyunca faciə qurbanlarının foto şəkilləri asılıb, onlar haqqında məlumatlar qeyd olunub. Xocalı prospektində isə minlərlə insan var və bu say durmadan artmaqdadır. Təşəkkür edirəm Elmin, ətraflı məlumat üçün buraxılışımız isə davam edir.